Əziz müəllimlər, tələbələr, mən bu dəfə kurikulumdan emosional affektiv ünsiyyət taksonomiyası haqqında məlumat verəcəm. Deməli, biz qeyd etdik ki, təhsil taksonomiyaları Benjamin Bloom'a görə 3 yerə bölündü. Yəni, Bloom təhsil taksonomiyalarını təbii ki, məqsədli olaraq 3 yerə ayırmışdı. Bunlardan biri idraki, yəni kognitiv taksonomiya idi. Digər emosional affektiv ünsiyyət və üçüncüsü isə psixomotor, yəni hərəkət taksonomiya idi. Nəyə görə məhz bu cür təsnifat? Ona görə ki, deməli, yəni bu kurikulumun prinsiplərində də var, bu fəaliyyətin növlərində də qeyd olunur. Üç söz, yəni üç anlayış. Deməli, bir insanın şəxsiyyət olması üçün onda nə olmalıdır? Onda olmalıdır idrak, yəni idrak nə deməkdir? Dərk etmə, beyin, savad, dünya görüş. Onda, yəni buna biz kognitiv proseslər deyirik, idrakla bağlı proseslər. Daha sonra nə olmalıdır? Yəni, beyin var, beyinlə bağlı məqamlar, yəni indi mən burada beyin çəkməyə çalışdım. Yəni, deyək ki, baş deyək də, baş, yəni beyin düşünək, bu beyin deyil, yəni baş düşünürük, məsələn. Daha sonra emosional affektiv, emosional affektiv. Bir də buna ünsiyyət də deyirik, mötərzənin içərisində qeyd edirəm. Emosional affektiv ünsiyyət burada nə düşünə bilərik? Məsələn, ürək, yəni mənəvi tərəflər. Deməli, insanın mənəvi cəhətdən, deməli, emosional affektiv ünsiyyət nədir? Yəni, mənəvi cəhətdən insanın kamilləşməsi, mənəvi tərəfləri. Bu oldu emosional affektiv ünsiyyət taksonomiyası. Digəri isə, yəni psixomotor idi və yaxud yəni, bu sözlərdən danışırıq ki, şəxsiyyətdə də var, fəaliyyətdə də var. Digəri isə psixomotor. Psixomotor da nə düşünəcəyik? Qaçan adam. Yəni, mən bunu necə təsvir edim? Məsələn, hərəkətdə olan bir adam düşünək. Qaçan adam, cəld adam. Yəni, belə bir şey. Deməli, gördüyümüz kimi taksonomiyada 3 yerə bölündü, yəni təhsil taksonomiyaları. İdrak, emosional affektiv ünsiyyət və psixomotor. Yəni, bunun da qarşısında hərəkət sözünü yazacaq. Hərəkət edir, çevikdir, qaçır. Deməli, bir insanı insan edən, bax, bu 3 amil var, bu 3 faktor var. Yəni, bunlardan biri olmasa, şəxsiyyət formalaşa bilməz. Amma hər üçü olanda artıq insan hər tərəfli olur, şəxsiyyət olur. Deməli, savadı var, beyni var, qəlbi var, ünsiyyəti var və davranışları, hərəkəti var. Yəni, bu oldu təhsil taksonomiyalarının 3 yerə bölünməsi ilə bağlı məqam şəxsiyyət yönümlülüyün tərifində necə idi kurikulumun prinsiplərində? Təhsil alanın idraki, ünsiyyət, idraki, ünsiyyət və psixomotor fəaliyyətləri əsasında həyati bacarıqlarını inkişaf etdirməklə onlarda milli və bəşəri dəyərlərin formalaşdırılması. Daha sonra gəlirik elə idrak taksonomiyasında qeyd etdik ki, bəli, burada beyinlə bağlı məsələlər öyrənilirdi. Məsələn, bir insan, bir şagirdin biliyi yaxşıdır. Deyirlər, uşağın götürümü yaxşıdır. Amma problem hardadır? Məsələn, qavraması da var. Sadəcə olaraq gedir imtihana sualları düzgün cavablandıra bilmir. Yəni, test həll etməsində problem var. Və yaxud, məsələn, testi də həll edir, amma yaradıcılıq yoxdur. Yəni, məsələn, müəllim desə ki, bir mətn qur, bir inşa yaz, artıq orada sintez, idrakda sintezlə bağlı problem olduğuna görə onu yəni, həll etməyəcək, o yazın, belə deyim ki, o işin öhdəsindən gəlməyəcək. Deməli, idrakın, məsələn, idrak taksonomiyasını biz ona görə öyrənirik ki, yəni qeyd etmişdik dərsə ki, ona görə öyrənirik ki, bəli, şagirdin beyinlə bağlı, kognitiv proseslərlə bağlı biliyi tam olsun, bu biliyi tətbiqə də çevrilə bilsin, sintezə də çevrilə bilsin, dəyərləndirməyə də çevrilə bilsin. Bu xülasə idi. İndi isə keçirik emosional affektiv, yəni dərsimizə. Bugünkü dərsimiz emosional affektiv ünsiyyət taksonomiyası. Adından da məlum olduğu kimi. Ümumiyyətlə, bir çox mövzuların, dərslərin adı bizim üçün artıq bir böyük bir ipucudur, bir dünya görüşüdür deyərdim. Yəni, fikir gəlir artıq buradan. Emosional affektiv ünsiyyət. Burada biz hansı sözü görürük? Ünsiyyət sözünü görürük. Deməli, ünsiyyət nədir? Münasibət. Deyirləri, ünsiyyətcil adamdır. Yəni, hamı ilə dil tapır, yola gedir. Yəni, yaxşı münasibət qurur. Və yaxud ünsiyyəti yoxdur. Digər bir söz, emosional.
Emosional adam, yəni kimə deyirlər? Məsələn, deyək ki, məktəbdə tədbir keçirilir, məktəbin ədəbiyyat müəllimləri, yəni Şuşanın işğal olunması günü, bilirik ki, 1992-ci il 8 may tarixində Şuşa şəhəri erməni işğalçıları tərəfindən zəbt olunubdur. Və bununla bağlı Şuşa məktəblərinin birində tədbir keçirilir. Tədbirdə məktəbin ədəbiyyat müəllimi Gülşən müəllim Fikrət Qocanın Şuşa şeirini söyləyir. O şeiri elə gözəl, təsirli çatdırır ki, yəni onu eşidənlər, dinləyənlər həqiqətən də o vətən həsrətini, vətən niskilini duya bilirlər. Niyə? Çünki Gülşən müəllim emosional müəllimdir, əsl ədəbiyyat müəllimi deyirlər onun haqqında. Yəni, bax, emosionallıq budur. Deyirlər, quru adam, yəni bu Azərbaycan dilində də var, məcazilik, quru adam. Bir də bax, o emosional adam. Bu emosional sözü təbii ki, yaxşı mənalarda da ola bilər, amma mənfi mənada da ola bilər. Mənfi mənada necə? Deyir ki, özündən tez çıxır. Yəni, emosiyalarını o dəqiqə bir üzə verir, yəni tez çıxır özündən. Bu mənada deyək ki, yaxşı hal deyil, amma bir də var ki, emosionallıq sözü özü, yəni gözəl bir sözdür. Emosional insan, təsirlənən, reaksiya verən, yəni insanın emosiyası olmasa biz onu necə düşünə bilərik? Deməli, emosiyalar çox vacibdir. Bu emosiyaların içərisində nələr var? Gülümsəmə var, yəni mimika var, üz əzələlərinin mənalı hərəkəti, baxışlarımız. Yəni, bu... Çox mühüm məqamlardandır. Deməli, emosional, affektiv, ünsiyyət, taksonomiyası. Yəni, emosional insanı biz düşünə bildik. Duyğulanır, həm özü duyğulanır, həm başqalarına təsir eləyir. Bax, məsələn, belə qeyd edim, emosiyalarla bağlı Osho, yəni dünya ədəbiyyatında onun əsərin, məsələn, emosiyalarla bağlı bir əsərini oxumuşam, yəni onun çıxışları bildiyimiz kimi əsər şəklində yazılıbdır. Orada qeyd olunur ki, insan emosiyalarını göstərməlidir. Yəni, məsələn, mən hansısa bir hadisədən təsirləndimsə, deyirlər, onu hər şeyi ürəyinə salan adam. Və belə insanlar daha çox, yəni, özlərinə qapanırlar, müəyyən xəstəliklərə daha tez düçar olurlar. Yəni, bu baxımdan da emosiyalarını orada qeyd olunur ki, yəni, insan həddindən artıq öz daxilinə qapansa, öz dünyasına, emosiyalarını göstərməsə, məsələn, əsəbləşəndə bunu bir üzə vermirsə, sonradan belə insanlar daha təhlükəli insanlar və hətta cinayətkara çevrilə bilər. Ona görə də insan emosiyalarını göstərməlidir, yəni, bəzi məqamlarda onu bir üzə verməlidir. Məsələn, mən ağlamaq istəyirəmsə, ağlamalıyam. Yəni, mən bunu ürəyimə salmamalıyam hər hansı bir məqamı və yaxud əsəbləşmək istəyirəmsə, mən yəni, bu məqamda belə yəni, tamamilə özümə qapanmamalıyam o əsəbimi də, qəzəbimi də müəyyən qədər göstərməliyəm ki, sonradan bu daha ağır bir fəsada çevrilməsin. Deməli, yəni, bax, bu emosionallıq mənə elə gəlir ki, bu sözün mahiyyətini emosional affektiv üzrə artıq beyninizdə formalaşdıra bildim. Yəni, bir şəklin çəkdim mövzunu. İndi isə gəlirik emosional affektiv ünsiyyət taksonomiyasının səviyyələrinə, yəni hansı səviyyələr var? Ümumiyyətlə, bu Anderson və Krasvolla bağlı da onu qeyd edib. Emosional affektiv ünsiyyət taksonomiyası səviyyələrinə gəlincə yazırıq, deməli, məqbul saymaq. Məqbul saymaq. Daha sonra bundan ikinci sırada yazırıq. Reaksiya vermək. Reaksiya vermək. Daha sonra qeyd edirik, deməli, dəyərləndirmək. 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 Dördüncü sırada yazacağım, təşkil etmək. Təşkil etmək. Və ən sonda yazıram ki, dəyər və dəyərlər sistemini xarakterizə etmək. Dəyər və dəyərlər sistemini xarakterizə etmək. Dəyər və dəyərlər sistemini xarakterizə etmək, bir də buna yazırsınız ki, xarakterizə etmək. Yəni, mən burada yer tapmayacağım artıq yazmağa. Ona görə də biraz belə deyim də, buradan çalışaram yazım. Dəyərlərin daşıyıcısı olmaq. Dəyərlərin daşıyıcısı olmaq. Daşıyıcısı olmaq. Aha, deməli, bu nə oldu? Gördüyümüz kimi, məqbul saymaq, reaksiya vermək, təşkil, dəyərləndirmək, təşkil etmək, dəyər və dəyərlər sistemini xarakterizə etmək, buna həm də dəyərlərin daşıyıcısı olmaq deyilir. İndi baxırıq ki, bu nə deməkdir? Yəni, niyə belə bir sıralanma?
mənası nədir bunun, mahiyyəti nədir? Yəni, kitabda oxuyuruq, hərəsinin qarşısında bir cümlə var və yaxud iki cümlə var. Amma o cümlələri biz başa düşmürük. Niyə? Çünki bizdə, əgər başa düşmürüksə, deməli, biz ora nə etməliyik? Yaradıcılığımızı əlavə eləməliyik. Bu, idrak taksonomiyasında sintez bizim köməyimizə çata bilər. Mütləq yaradıcılıq əlavə edirik. Öz sözlərimizlə onu izah etməyə çalışırıq. Məsələn, deməli, məqbul saymaq. Elgün obrazı mən yaratmışdım. Bu adı çox istifadə etmişəm. İndi bir başqa ad deyim. Məsələn, deyək ki, Nigar. Yəni, Nigar obrazını yaradaq bu dəfə. Nigar. Nigar, deməli, məktəbin 9-cu sinif şagirdidir. Müəllim ona, yəni verdiyi, deyək ki, tapşırıqla bağlı əsəri danışmağı, yəni belə bir ona bir hekayə veribdir və onu danışmağını istəyir. Bu zaman Nigar yəni zəif cavab verir. Müəllimin deyirlər ürəyincə olmur bu cavab. Amma buna baxmayaraq müəllim onun cavabını, Nigarın cavabını məqbul sayır. Məqbul. Nə deməkdir? Qəbul eləyir. Yəni, düzdür, xoşuna gəlmədi onun cavabı, amma buna baxmayaraq qəbul eləyir cavabın. Deməli, məqbul saymaq bərabərdir nəyə? Qəbul etmək. Buna biz həm də nə deyə bilərik? Stimullaşdırmaq. Stimullaşdırmaq. Müəllim Nigardan, yəni düzdür, indi necə deyə bilərsiniz ki, ənənəvi dərs deyil, axı bir nəfər çıxsın dərs danışsın. Yox, yəni sual-cavab şəklində soruşur, deyə düşünək. Deməli, sual verib dərslə bağlı Nigar onu cavablandırır, amma zəif cavablandırır. Buna baxmayaraq, müəllim onun cavabını məqbul sayır. Yəni, nə edir? Qəbul eləyir, stimul verir. Stimul nədir? Ruh yüksəkliyi. Mən belə deyim də, sənin cavabını bəyəndim, gözəl izah elədin deyir. Niyə? Çünki onda stimul yaransın, özünə olan inamı məhv olmasın. Yəni, əgər o müəllim ona müəllim onu həvəsləndirəcəksə, stimul verəcəksə, sözsüz ki, növbəti dəfələrdə Nigar bundan da yaxşı öyrənəcək. Yəni, bilirsiniz, burada gördüyümüz kimi hansı məqam ortaya çıxdı? Emosionallığa dayanır, düzdürmü? Müəllimin də o mənəvi keyfiyyətləri var ki, müəllimin də bir emosiyası var ki, duyğuları və ünsiyyəti var ki, bu addımı atır. Yəni, qəbul edir onun cavabını. Daha sonra reaksiya verməyə baxırıq. Reaksiya vermək. Yəni, müəllim məqbul saydı, qəbul elədi. Ondan sonra başlayır Nigar artıq reaksiya verməyə. Yəni, digər suallara da cavab verir, hadisələrə reaksiya verir. Yəni, sinifdə biri var ki, şagird passivdir, yəni passiv dinləyici mövqeyində. Biri var ki, artıq o fəaldır, suallara cavab, hadisələrə reaksiya verir. Yəni, reaksiya vermə. Deyilərək, hər şeyə tez reaksiya verən insan. Yəni, bu mənada biraz yaxşı mənada olmasa da, amma yəni, deyilərək, tez reaksiya verir, özündən tez çıxır. Amma bir də var ki, reaksiya insanın, deyilər ki, məsələn, necə insanda heç nəyə bir reaksiyası hiss olunmur. Yəni, nə qədər ki, çox reaksiya vermək həddindən artıq o da yaxşı deyilsə də, amma tamamilə reaksiyası olmaması da yaxşı hal deyil. Ona görə də şagirdlər mütləq dərsdə suallara cavab, hadisələrə reaksiya verməlidirlər ki, bu müsbət haldır. Daha sonra dəyərləndirmək. Dəyərləndirmək nədir? Müəllim baxır ki, bəli, artıq Nigar müəyyən o mərhələləri keçir, reaksiya da verir və bundan sonra, yəni suallara cavab hadisədə reaksiya verir, bundan sonra müəllim dəyərləndirir. Dəyərləndirməyin açar sözləri nələrdir? Rəğbət, yəni dəyər, rəğbət, yanaşma, yəni ki, dəyərlə yanaşma, rəğbətləndirmə. Deməli, müəllim nə edir? Onu sözlə dəyərləndirir. Yəni, Nigarı sözlə dəyərləndirir və yaxud, belə deyim də, bu dəyərləndirmənin içində nələr ola bilər? Məsələn, deyir, əhsən, afərin, çox gözəl. Yəni, bu kimi sözlərlə mənəvi cəhətdən onda, yəni mənəvi baxımdan sanki onu həvəsləndirdi. Qəlbinə, yəni ürəkdən ürəyə yol məsələsi. Yəni, onun qəlbinə yol tapdı sözlə, xoş söz dedi. Fasilitasiya qaydasında da bu var. Bu, müsbət dil ifadələrindən istifadə edir. Deməli, bu dəyərləndirmə sözü həm də harda var idi? İdrak taksonomiyasında var idi. Amma fərq nədədir? İdrak taksonomiyasındakı dəyərləndirmə qarşılaşdırırsan, müqayisə edirsən, mühakimə yürüdürsən. Beyinlə bağlıdırsa da daha çox. Amma buradakı dəyərləndirmə mənəvi cəhətdən dəyərləndirmədir. Xoş sözlər, müsbət dil ifadələri. Daha sonra təşkil etmək. Yenə də ardıcıllıqla elə desək, təşkil etmək nə deməkdir? Ömür fəlsəfəsi.
ömür fəlsəfəsi. Yəni, kitabda bir-iki cümlə görəcəksiniz ki, təşkil etmək ümumilikdə dəyərlər sisteminin yaradılmasına aid edilir. Ümumilikdə dəyərlər sisteminin yaradılmasına aid edilir. Məsələn, bu cümləni oxuyanda onu deyim ki, yəni çox adam başa düşmür də, yəni çox müdavim soruşur ki, bu nə deməkdir? Yəni elə əzbərləyib keçir daha çox, amma əslində burada başa düşməliyik ki, ümumilikdə dəyərlər sisteminin yaradılmasına xidmət edir. Nə demək olar görəsən bu? Dəyərlər sistemi nədir? Baxın, ömür fəlsəfəsi deyə bir açar sözümüz var təşkil etməkdə. Ömür fəlsəfəsi nədir? Həyatın keçməkeşləri, həyatın fəlsəfəsi. Məsələn, filosoflar nə edirlər? Daha dərin yanaşırlar həyata, hadisələrə, dərk edirlər, deyirlər, laf filosof kimi danışdım. Yəni, deməli, təşkil etməkdə nələr var? Ömür fəlsəfəsi. Həyatın çətinlikləri var, keçməkeşləri var. Yəni, həyat düz, baxın, düz, və yaxud hamar yollardan ibarət deyil. Onun müəyyən deyirləri kələkötür, keşməkeşləri var, əyri yolları var. Müəllim bunları öyrədir. Yəni, o çətinliklərdə addımlamağı öyrədir. Sözsüz ki, dərsin içərisində, təlimin içərisində mütləq tərbiyə olmalıdır. Yəni, dərslə bağlı, mövzu ilə bağlı mütləq tərbiyəvi məqamlar, ibrətamiz məqamlara, yəni ibrətamiz hekayələr danışa bilər, hər hansı bir örnəklər, misallar çəkə bilər. Yəni ki, təşkil eləyir nəyi müəllim? O, həyatın keçməkeşlərində addımlamaqla bağlı yolla, onun yollarından misallar çəkir, danışır, örnək gətirir. Yəni, bax, bu olduğu təşkil etmək ömür fəlsəfəsi. Həyatın çətin yolları var, həyat həmişə düz, hamar yollardan ibarət deyil. Bu yollarda çalış ki, yəni öz ağlınla, öz düşüncələrinlə addımla ki, uğur qazanasan. Və belə, bundan sonra gəlir dəyər və dəyərlər sistemini xarakterizə etmək. Deməli, burada bizim açar sözlərimiz nələr olacaq? Bax, bu da onun digər adıdır. Şəxsi, ictimai, emosional davranış qaydaları. Şəxsi, ictimai, emosional davranış qaydaları. Şəxsi, ictimai, emosional davranış qaydaları. Deməli, dəyər və dəyərlər sistemini xarakterizə etməkdə nə oldu sözlərimiz? Davranış sözü olan. Biz baxırıq ki, bax, burada da var. Məsələn, dəyərləndirməkdə də onda qarışdıra bilərik, dəyər sözü var. Məsələn, təşkil etməkdə də ümumilikdə dəyərlər sistemi. Biz necə fərqləndirək? Fərqləndirəcək ki, sonuncuda, yəni dəyər və dəyərlər sistemini xarakterizə etməkdə açar sözümüzdə davranış sözü var. Şəxsi, ictimai, emosional davranış qaydaları öyrədilir bu mərhələdə. Nigara, yəni bu nə deməkdir? Yəni, ümumiyyətlə şagirdlərə. Yəni ki, özünü necə aparmalısan? Cəmiyyətdə, ailədə, işdə, yəni bütün bunların hamısı şagirdlər arasında, sinifdə, ümumiyyətlə mühitdə, insanlar arasında. Bunlar öyrədilir, yəni məhz bu mərhələdə dəyər və dəyərlər sistemini xarakterizə etmək. Böyüklərə münasibətin, uşaqlara münasibətin, davranışların, özünü aparmağın. Bunun digər adı da nə oldu? Dəyərlərin daşıyıcısı olmaq. Niyə dəyərlərin daşıyıcısı olmaq? Tez düşünürük. Nə deməkdir bu? Dəyər özü nə idi? Bir qrup şəxs, ortaq dünya görüş, inam, inanc, əxlaq normaları. Yəni, bir qrup şəxsə məxsus olan, onların doğru bilib, qəbul etdikləri ortaq dünya görüş, inam, inanc, əxlaq normaları. Yəni, biz dedik ki, məsələn, bir xalq olaraq, millət olaraq bizim öz dəyərlərimiz var ki, biz bunları doğru bilib, yəni doğru qəbul edirik, hesab edirik ki, bunlar bizim üçün bunlar doğrudur. Və yəni, bax, buna görə deyir ki, dəyərlərin daşıyıcısı olmağında nə olar? Məsələn, atadan, anadan, nənədən, babadan keçən müəyyən xüsusiyyətlərimi deyim, davranışlarımı deyim, onların yəni, davam etdirmək. Davranışında, mədəniyyətində, öz insanlar, məsələn, başqalarına münasibətində, yəni cəmiyyətdə özünü necə aparmalı olduğunla, yəni olmağınla bağlı məqamlar da. Yəni buna görə biz buna həm də dəyərlərin daşıyıcısı olmaq, yəni şagird elə olmalıdır ki, yəni öz davranışlarında həm də çalışmalıdır ki, o müəyyən irsən keçən xüsusiyyətləri, atanın, ananın, valideynlərinin, yəni dediyimiz kimi nənə babanın o yəni müsbət cəhətlərini də qoruyub saxlaya bilsin. Deməli,
Nələr oldu? Təkrar edirik ümumi bir şəkildə. Emosional affektiv ünsiyyət taksonomiyası bizə nə deyir? Deyir ki, hər hansı bir münasibətində, insanlarla davranışında qəlbinin sözünü dinlə, ürəyinlə danış, duyğulandır, mütəəssir et, düşündür, mənəvi cəhətdən kamil ol. Daxili dünyanı zənginləşdir və emosional affektiv ünsiyyət taksonomiyasının səviyyələri hansılar oldu? Məqbul saymaq, reaksiya vermək, dəyərləndirmək, təşkil etmək, dəyər və dəyərlər sistemini xarakterizə etmək, ona həm də nə deyilirdi? Dəyərlərin daşıyıcısı olmaq deyilirdi. Məqbul saymaq bərabərdir nəyə? Məqbul saymaq, qəbul etmək, stimullaşdırmaq. Reaksiya vermək, reaksiya verməm. Dəyərləndirmək, dəyər, rəğbət, yanaşma. Təşkil etmək, ömür fəlsəfəsi. Dəyər və dəyərlər sistemini xarakterizə etməkdə davranış sözü var idi. Şəxsi, ictimai, emosional davranış qaydaları. Belə bu oldu emosional affektiv ünsiyyət taksonomiyası haqqında məlumat. Növbəti dərsimizdə isə psixomotor taksonomiya haqqında danışacağım.